Novruz bayramının ən böyük özelliklerinden biri müxtəlif çeşitli yemeklerin bişirilmesi, şirniyatların, şəkərbura, paxlava, qoğalın ve diğer təamların hazırlanmasıdır. Süfrələrə plov, ət, salat kimi təamlar düzülür. Adətdəndir ki, bayram günlerinde bol-bol qidalar bişirilərsə, həmin ildə bərəkətli keçər. Lakin mütəxəssislər bu dönemlerde qidalanma rejimimizdə xüsusilə diqqətli olmağımızı tövsiyə edir. Vətəndaşların da fikirlərini öyrəndik. Bəziləri bayram hər gün olmur ki, ona görə də istədiyim qədər bu ərəfədə yeyirəm dedi. Bir çoxları düzgün qida rejimini həmişə qoruduğunu söylədi. Bayram ərəfəsində bütün bayramları qabağı evlərdə nisbətən, əvvəlçilərə nisbətən çoxlu yeməklər hazırlanır. Qüvvətli yeməklər hazırlanır. Əvvəldən tədarüş olunur, alınır. Əvvəldən orucluqdur. İftar vaxtı çalışırsan ki, qidalı yeməklər yeyəsən. Noruz bayramının üstüne düştüksün, ancak o yaxşı yemekleri de pişirirler, yeyirik de. Bayram ilde bir defa olan bir şeydi. Ayrıca şeker, bura, paxlava sırf müəyyən bir müddətdə herkes pişirebilir, herkes yeyir. Ona göre yani ilde bir defa olan şeye göre dikkat edemeye məncə deyilmez. Hamşı ümumiyyətçi, indi biraz məhsul boğulduğuna göre, əsas indi daha dikkatli olasın. Terapevt, gastroenteroloq Mətanət Cəfərovanın sözlərinə görə, bayram zamanı hazırlanan xörəklərin eyni anda ard-arda yeyilməsi insan səhhətində müəyyən problemlər yaradır. İnsanın daha öncədən hər hansı bir xroniki mədə-bağırsaq xəstəliyi var, xoraq xəstəliyi varsa və bir də nəzərə alaq ki, hal-hazırda mart ayıdır. Mart ayı ümumiyyətlə mədə-bağırsaq xəstəlikləri üçün kəskinləşmə dönəmi hesab olunur. İstər xoraq xəstəliyi olsun, istər qastrit xəstəliyi üçün olsun, bu dönəm onsuz da kəskinləşmə dönəmi və üzərində Novruz bayramı istifadə olunan şirniyyatlar və həmin o ağır qidalar biraz da bu xəstəlikləri kəskinləşdirə bilir. Xoraq xəstəliyi olanlarda kəskinləşmə müşahidə oluna bilər. Qastriti olanlarda kəskinləşmə müşahidə oluna bilər. Həkim deyir ki, həmin ərəfədə yağlı qidalar çox bişirildiyindən bəzi xəstəliyi olan şəxslər üçün yağ qıcıqlandırıcı rol oynayır. Piylənmədən, şəkərli diabetdən əziyyət çəkənlər, bağırsaq problemi olanlar üçün bayram vaxtı olduqca həssas sayılır. Bu qrup patientlərimiz var ki, bu da qaraciyər piylənməsinin əziyyət çəkən insanlardır. Öd daşı olan xəstələrdir ki, çünki yağlı qida öd daşı tutmasına səbəb ola bilər ki, bu zaman öd daşı kanala atıla bilər. Bu da ani gəlişən, hətta demək sarılığa səbəb ola bilər ki, bu da artıq birbaşa cərrahi müdaxilə tələb edir. Bu halların yaşanmaması üçün qidalarımıza xüsusən bu dönəmdə fikir verək. Müsahibimiz onu da qeyd edib ki, bəzi pasiyentlər şirniyyatı da az-az yeməlidir. Xörəkdən dərhal sonra şirniyyat qəbulu qadağandır. Həmçinin gündə birini yemək məsləhət görülür. Bayramdan sonra isə normal qida qəbuluna yavaş-yavaş keçmək lazımdır. Lakin bu günlərdə yeməkləri az-az yesək, artıq bayram bitdikdən sonra da normal rejimə qayıtmaq çətin olmayacaq. Novruz bayramınız mübarək əziz xalqımız. Hər birinizə ən birinci sağlamlıq, xoşbəxtlik və firavanlıq arzulayırıq. Zərintac Mayıs qızı, Xaqani Hüseynov, Heydər Həsənli, Missiya TV.